Zaqatalanın Əliyabad qəsəbə sakini Cəfər Əliyev uzun illərdir ki, kiçik şəxsi fermer təsərrüfatına rəhbərlik edir. Əsasən əkinçilik və qoyunçuluqla məşğul olan fermer ötən il təsərrüfatında 2 hektar sahədə kartof, 1 hektar sahədə noxud əkmişdirsə, bu il kartof və noxud sahələrinin hər birini 5 hektara çatdırıb. Öncəki illər yetişdirdiyi məhsulu sata bilməyən fermer bu il əkindən öncə cəmiyyətin güzəştli şərtlərindən yararlanıb. İstehsal edəcəyi məhsulu isə indidən elə yerindəcə bazar qiymətinə satmaq imkanı əldə edib. Cəmiyyətin sədri başda olmaqla monitoring qrupu bizim ərazilərə baxış keçirib. Məhsulun dəyərinin 25% qabaqcadan bizim hesabımıza artıq ödənilib. Və bizim fermerlərdə böyük həvəs yaranıb ki, bizdə gördüyünüz kimi hal-hazırda bu sahədə kartof əkininin başa çatdırılma prosesləri gedir. Hazırda təsərrüfatda 30 nəfər mövsümü işlə təmin olunub, növbəti aylarda isə daha 20 nəfərin təsərrüfat işlərinə cəlb ediləcəyi planlaşdırılır. Bu isə öz növbəsində rayon mərkəzindən 25-30 kilometr aralıda yerləşən qəsəbədə insanların işlə təminatının yaxşılaşdırılmasına bir təkandır. Gələcəkdə işimizi biraz da genişləndirəcəyik, bu bizdə ümid yaradacaq və payız əkini ilə bağlı da hal-hazırda müəyyən planlaşma işləri gedir. Artıq payız əkininə də hazırlaşmağı indən planlaşdırırıq. Ərzaq məhsullarının tədarükü və təchizatı Açıq Səhmdar Cəmiyyəti tərəfindən Qax və Zaqatala rayonları üzrə bu günə qədər 8 fermerə avans məbləğin verilməsi ilə bağlı müqavilə imzalanıb. Fermerlərə 24 hektarda yüksək məhsuldarlığı olan kartof və 5 hektarda noxud əkini üçün 53713 manat avans verilib. Cəmiyyət əkinçiliklə yanaşı maldarlıq sahəsində çalışan fermerlərə də istehsal olunan ət və süd məhsullarının realizəsi ilə əlaqədar müqavilələr bağlayır. Zaqatala rayon sakini Şakir Gülməmmədov da bu şəraitdən yararlanmaq fikrindədir. Bugün rayon yanımızda olan bağçaları bu məhsulları da biz təmin edirik. Ətdi, pendirdi, sonra süddü, bunlarla təmin edirik. Bizim işimiz yəni xeyli asanlaşıbdır. Növbəti mərhələdə Qax rayonunda 50 hektar sahədə noxud əkini, Zaqatala rayonunda isə 7 hektar sahədə kartof əkini üçün avans verilməsi nəzərdə tutulub. Region üzrə istehsalçılarla tədarük müqavilələrinin imzalanması ilə bağlı lazımi işlər aparılır. Pərvanə Mustafayeva, Vüsalə Cərçiva, Bəşir Rəhimov, Zaqatala.